Salamuşaqlar, bugün sizlə 4 növ məclisin azadıxı, 8 sinif, din, ümumi tarix, test verəcək. Bu iki bölməmiz 5, variant A. Gəlin ilk sualdan başlayaq. Birinci sualda bizdən soruşulur. 18-ci əsrin 2-ci yarısında Şimali Amerikanın ən böyük liman şəhərini xəritədə göstərin. Bu bildiyimiz kimi Boston limanı idi, hansı ki 5-ci nömrədə yerləşirdi. 2-ciyə baxın. Elvin diaqramında yoxun bəndləri qeyd edin. Montesquieu və Voltaire verilib. Gəlin uyğunluğu qeyd edin. Əvvəlcə bizə Montesquieu aid olanlar seçin. İnqilab tərəfdarı deyildi hər ikisi. Könüllənmiş qaydaların dəyişdirilməsi maariflənmiş monarx həyata keçirməli idi. Bu Voltaire aiddi. Konstitusiyada məhdud monarxiyanı ən yaxşı dövlət quruluşu hesab edirdi. Montesquieu yaydığı ideyalar inqilabi əhval ruhiyyənin güclənməsinə kömək edirdi. Hər ikisi. Daha sonra hər cür imtiyazların ləğvini tələb edirdi. Bu 5-də İkinci ayda, yəni Voltaire'a aiddir. Geçin üçüncüye. Üçüncü solda bizden soruşulur. ABŞ'nin konstitusiyasına göre qanunverici hakimiyyət kongresi məxsus idi. Kongres iki palatalı idi. Yuxarı palata senat adlanırdı. Onu hər ştatdan iki senator seçilirdi. Geçin dördüncüye. Dördüncüye bizden soruşulur. Sxemi tamamlayın. Qanunverici orqan kongresdir. İcra edici orqan prezidentdir, məhkəmə isə Ali Məhkəmədir. Yəni keçin 5-ciyə. 17-ci əsrin ortalarında Rusiyanın xarici siyasətinin 3 istiqaməti nədir? Ukrayna və Belarusiyanın torpağının işğalı, Qara dənizinə çıxışın təmini və Baltik dənizinə çıxışın təmini. Keçin 6-cıyə. Elvin diaqramına uyğun bəndləri qeyd edin. 1-ci Pyotr və 2-ci Yekaterina. Əvvəlcə 1-ciyə baxın. Qara dənizə çıxışın siyasətinin həyata keçirilməsi hər ikisinə, Osmanlı müqavilə imzalanması hər ikisinə, Səfəvi dövləti arasının yürüşün təşkilənməsi bu 1-ci Pyotra, Kırım'a Rusiyaya birləşdirilməsi bu isə 2-ci Katerinaya aiddir. Keçin digər tapşırıqa. 7-ci sualda bizdən soruşulur. Fransada direktor yerlərinə aid olanları qeyd edin. Bildiyimiz kimi direktor yerləri 1795-1799-cu ilin 9 noyabrına kimi olmuşdur. Gəlin buna aid olanları seçin. Lodz döyüşü 1799-1797-ci illərdə baş verib, 17-ci də bu aiddir. İtaliya və Suriya arasında Napoleon yürüş kilməsi 1796-1799-cu il bu da aiddir. 9 Temmuz çevrilişi 1794-27 yıl bu, yəni bu üçüncü aid deyil. Yeni konstitusiyanın qəbulu 1795 bu da aiddir. Fransa hakimində 3 konsula tapşırılması bu isə aid götürmüşsün ki, əvvəlcə 18-ci Bremer çevrilişi olub, yəni 1799-da 9 noyabr olub. Ondan yəni sonra hakimiyyət 3 konsula tapşırılıb. Yəni cavab olur burada 1, 2, 4. Keçən 8-ciyə. Xronoloji azlığı məyənilir. Periodu yeni şəhərlərin salınması 17-ci əsrin 1-ci yarısıdır. Peterburg Dəniz Akademiyası yaranması 1715. Peterburg Elmlər Akademiyasının fəaliyyətə başlaması 1725-ci il. Yəni, buna yaxın olaraq biz ileri belə götürə bilərik. 1, 2, 3. 1, 2, 3. Fransa Burjuva İnqilabı illərinə aid olanları seçin. Fransa Burjuva İnqilabı 1789-1794-cü illərdə olmuşdur. Yəni, buna aid olanları ilk konstitusiyanın qəbulu 1791-ə aiddir. İlk vətəndaş hüquqlarının bəyannaməsinin qəbulu bu da aiddir. Direktor ilin başlaması 1795-ə aid deyil. Napoleon misal səfəri 1798-98-ci il aid deyil. İlk dəfə başlatancağızı 1789-cu il bu da aid deyil. Yəni cavab olur 1-dən 2. Uyğunluqlarını göstərin. 1 və 2 verilib bizə. Boston Çay Məclisi, yəni çay qonaqlığı. Bu 1773-cü il 1A. 2-yə. 1775-ci İngiltərə müstəmləkəsinə qarşı Şimali Amerikada silahlı mübarizənin başlanması, Filadelfiyada 2-ci kongresin açılması, George Washington'ın Amerika ordusunun baş komandanı seçilməsi. Yəni cavab olur 2-yə B-C-dir. Keçək digərinə. 11-ci sualda bizdən soruşulur. Böyük Fransa Burjuva İnqilabından əvvəl mütləq monarxiyanı və feodal quruluşunu tənqid edirdilər. Bunlar doğru deyirsiniz, maarifçilər idi. 11-ci də A. 12-ci. Fransız maarifçisi Voltaire'in diyarına daxil idi. Maariflənmiş monarx könüllənmiş qaydada özü dəyişməlidir. Yəni cavab olur burada E variantı. 13-cü. 1789-cu ildə iyulun 14-də Fransada nə baş verdi? Doğru deyirsiniz. Bastilya qalası alındı və inqilab başlandı.
14. 18. sıra Kanada'nı ele geçirmiştir. İtalya. 7'li müharibədə Fransa ilə İtalya arasında müharibədə Fransa həmin bu Bengaliyanı və Kanadanı itirmişdi. Daha sonra 15. 18-ci əsr Fransa burjuva inqilabının qarşısında duran əsas fəlsəfələrdən biri olmuşdur. 15-ci də doğru deyirsiz uşaqlar. Bu feodal münasibətlərin ləğv edilməsi idi. 16. Fransa tarixinə aid deyil. Buna Digerlər və Leverlilər hərəkatıdır. Bu İngiltərə hakimiyyətinə aid, İngiltərə tarixinə aid idi. 17. sualda bizdən soruşulur. Fransa kralı 16. Ludovikin baş tatları çağırmaqda məqsədi nə idi? Yeni vergilər üçün razılıq almaq. 17. doğru cavab A variantı. Keçin. 18. Fransanın 18. əsrin 90-cı illəri tarixinə aid deyil. 18. də düz deyirsiz. Burjuva inqilabının başlaması 1789 və Napolyon Roma papası ilə sazişi bağlanması 1802. Bunlar 18. əsrin 90-cı illərinə aid deyil. 19. Xronoloji azlığa məyin edin. Fransanın 7-li müharibədə məğlub olması 1756-1763, Yakobin konstitusiyasının qəbul edilməsi 1793, Avstriya və Prusiyanın Fransaya qarşı koalisiya yaratması 1792, Direktoriya İdarə Sisteminin fəaliyyətə başlaması 1795. Yəni biz belə qursaq, cavab olar 1, 3, 2, 4. 2, 4. 20. Montesquieu, Voltaire, Jean-Jacques Rousseau verilib. Ayrıca onları seçin. Əvvəlcə A-ya baxın. A. Ölkənin zədəli olması xalq özü təyin etməlidir. Bu, Jean-Jacques Rousseau-ya aiddir. B. Fransa ilk konstitusiyanın mətnini hazırlamışdı. Heç birinə. C. Könəlmə qaydalarının dəyişdirilməsi onu yalnız maariflənmiş monarxda görürdü. Voltaire aiddir. Jean-Jacques Rousseau və Cezanne deyə sirki cəmiyyəti müdafiə edir, azad sahibkarlara qarşı çıxırdı heç birinə. Konstitusiyayla məhdud monarxiya ən yaxşı dövlət quruluşu hesab edildi. Bu da Montesquieu-ya aiddir. Mən cavabı 1-ə E, 2-ə C, 3-ə A. Bu günü burada uşaqlar. Əgər bu cür videonu davam istəyirsə, kanala abunə olmağı, bildirimləri açmağı və videonun sonuna qədər isə məni tutmayın. Gələn dərslərdə görüşəndək.